Səhnənin tərbiyəvi əhəmiyyəti haqqında. Publisistlərimizin bir çoxu teatr tamaşalarının tərbiyəvi əhəmiyyətindən danışarkən, ancaq dramları, yəni mahnısız və musiqisiz səhnə əsərlərini nəzərdə tuturlar. Gənc publisist Əsəd Məmmədov Əhliyev Müsəlman Artistləri Peşəkar İttifaqının yaradılmasını alqışlayaraq, ittifaqı ancaq Melpomena məbədini ucaltmaq, yəni ancaq dram əsərlərini tamaşaya qoymağa məsləhət görür. Çünki musiqi əsərləri, vətəndaş Əhliyevin dediyinə görə, səhnə sənətinin tərbiyəvi əhəmiyyəti ola biləcək ikinci, hətta 3-cü dərəcəli məhsuludur. Opera, operetta, musiqili dram kimi əsərlərin tərbiyəvi əhəmiyyətinin sübutsuz dəlilsiz qətiyyətlə inkar edilməsi bir tərəfdən, teatr və ümumiyyətlə teatr sənəti haqqında ictimaiyyətin şuurunda məhdud təsəvvür, habelə sənətin musiqi sahəsinə mənfi münasibət yaradır. Digər tərəfdən, özlərini musiqi sənətinə həsr etmək qərarına gəlmiş gənc müsəlmanları həvəsdən salır. Beləliklə, milli musiqinin inkişafı ləngidilir, biz müsəlmanların musiqi təhsili almaq arzusunun, milad tarixindən bəri ancaq 20-ci əsrdə oyanan, bu təbii arzunun qarşısına səs çəkilir. Mən heç də elə düşünmürəm ki, milli musiqimizin məhz musiqili dram əsərləri bəstələmək təşəbbüsündən başlanan inkişafına publisistlərimiz qəsdən maneçilik törədir. Habelə musiqi sənəti sahəsinə müsəlmanların yolunu şuurlu surətdə kəsir. Mən musiqili əsərlərin zərəri və öz tərbiyəvi roluna görə drama nisbətən 3-cü dərəcəli əhəmiyyətə malik olması haqqındakı söhbətləri sadəcə olaraq musiqi sənətinə geri-ciddi münasibət kimi izah edirəm. Buna görə də mənə elə gəlir ki, həm dram, həm də musiqili dram əsərlərinə ciddi və qətiyyətlə yanaşaraq bu barədə söhbət açmaq faydalı olardı. Belə bir ciddi söhbətə başlamaq üçün vətəndaş Əhliyevdən aşağıdakı suallarıma cavab verməsinə xahiş etmək istərdim. Ümumiyyətlə, musiqili əsərlərin tərbiyəvi əhəmiyyətini nəyə əsasən inkar edir və ya azaldırsınız? Otello, Faust, Boris Godunov kimi operaların tərbiyəvi əhəmiyyəti etibarilə eyni müəlliflərin eyni məzmunlu dram əsərlərinə nəyə əksikdir? Bu suallara cavablar səhnə sənətinin bu və ya başqa növünün faydası və zərəri haqqında real təsəvvür yaratmalıdır. Bu, yeni yaradılmış Müsəlman Artistləri İttifaqı üçün xüsusilə zəruridir.